Təbibin rəhbərliyindəki dəyişiklik və yeni təyinat haqqında bilməli olduğunuz əsas məqamlarını sizin üçün qısaca topladıq. Deməli, Vüqar Qurbanov icraçı direktor vəzifəsindən azad edilib, səlahiyyətlər də onun müavini Anar İsrafilova verilib. Yaxşı, bəs bu dəyişiklik niyə önəmlidir? Və Anar İsrafilov bu vəzifəyə hansı təcrübə ilə gəlir? Gəlin 3 əsas məqama diqqət yetirək. Birincisi, onun çoxşaxəli təhsilidir. Baxın, o təkcə tibb universitetini bitirmiş bir həkim deyil. Eyni zamanda prezident yanında Dövlət İdarəçilik Akademiyasında da təhsil alıb. Yəni, bu o deməkdir ki, o həm tibbin incəliklərini bilib, həm də dövlət idarə etməsinin dilini başa düşüb. Bu çox vacib bir kombinasiyadır. İkincisi, təcrübə məsələsi. Söhbət Səhiyyə Nazirliyində düz 16 illik bir təcrübədən gedir. Nazir köməkçisindən tutmuş, şöbə müdürünə qədər müxtəlif vəzifələrdə çalışıb. Bu da o deməkdir ki, sistemin içini çölünü, necə işlədiyini çox yaxşı bilir. Və nəhayət, üçüncü məqam. Bu təyinat kənardan gələn bir transfer deyil. Tam əksinə, sistemin öz içindən bir yüksəlişdir. Axı İsrafilov onsuz da 2022-ci ildən təbibdə icraçı direktorun müavini işləyirdi. Bu isə bizə bir siqnal verir. Kəskin dönüşlər yox, işlərin sabit və ardıcıl davam etməsi hədəflənir. Bir sözlə, təbibin rəhbərliyinə həm həkim kimi, həm də bir idarəçi olaraq sistemə tam bələd olan təcrübəli bir mütəxəssis gətirilib.